100 tonlarla bax belə məhsul qalıb damlarda. Alan yox, alverçi yox, təmojna bağlı olduğu üçün mal getmir pula. Koronavirus bir çox sahələrə ziyan vurduğu kimi iqtisadiyyatdan da yan ötməyib. Belə ki, sərhədlərin bağlı olması səbəbiylə ölkədə yetişdirilən tonlarla pomidor xariciyə ixrac edilə bilmədiyindən anbarlarda qalıb. Çarəsiz sahibkarlar isə bu problemin tez zamanda aradan qaldırılmasını gözləyir. Kardaş, Göyçay rayonu Ləksuplaq kəndində 100 tonlarla bax belə məhsul qalıb damlarda. Alan yox, alverçi yox, təmojna bağlı olduğu üçün mal getmir pula. Kənd əhalisi mayası 80 qəpi, 1 manat olan pomidor heç 20 qəpiyə də sata bilmir. 100 tonlarla belə məhsul qalıb burda, 100 tonlarla. Yoxdur alıcılıq qabiliyyəti yoxdur. Etsim almır. 20 qəpi idi. Nə var, nə var, tamojla bağlıdır. Onun üçün sahibkarlar da vura bilmir. Furalar 18 günə gedib çatdırəsiyə. Üstəlik də 10500 dollar puluna. Ona görə də sahibkarlar da mal vurmur artıq ora. Onun üçün də mal belə batır qalır damlarda.